BMT Təhlükəsizlik Şurasının iclasında Qarabağdakı son vəziyyət müzakirə olunub. BMT baş katibinin Avropa, Mərkəzi Asiya və Amerika üzrə köməkçisi Miroslav Yençal bildirib ki, Ermənistanla Azərbaycan arasında son gərginlik yeni zorakılığının yaranmasına gətirib çıxara bilər. Artıq 10 gündür ki, azərbaycanlı fəallar Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində aksiya keçirirlər. Onlar Qarabağın Rusiya sülh məramlılarının nəzarətində olan hissəsində faydalı yataqların işlənməsinə qarşı etiraz etdiklərini bildirirlər. Qarabağın erməni icması yolun bağlı olması ucbatından Xankəndidə ərzaq və tibbi ləvazimat çatışmazlığının olduğunu deyir. Azərbaycan yolun Rusiya sülh məramları tərəfindən bağlandığını bildirib, Rusiya isə bunu təkzib edib. İclasda çıxış edən Ermənistanın BMT-dəki daimi nümayəndəsi Mihir Marqaryan bildirib ki, Laçın dəhlizinin bağlı olmasına görə Qarabağın ermənilər məskunlaşmış hissəsindəki vəziyyət humanitar fəlakətə çevrilməyə yaxındır. Biz BMT Təhlükəsizlik Şurasını Azərbaycanın tələb etməyə çağırırıq ki, 9 noyabr 2020-ci il üç tərəfli bəyanatının şərtlərinə hörmətlə yanaşsın və təhlükəsiz və maneəsiz nəqliyyat əlaqələri üçün bütün maneələri qaldırmaqla dərhal və heç bir şərt irəli sürmədən Laçın koridorunu açsın. Humanitar vəziyyəti öyrənmək üçün Dağlıq Qarabağa və Laçın koridoruna missiya göndərilsin. BMT nümayəndələrinin Dağlıq Qarabağa maneəsiz humanitar çıxışı təmin olunsun. Azərbaycanın BMT-dəki daimi nümayəndəsi Yaşar Əliyev isə Laçın dəhlizindəki vəziyyətlə bağlı Ermənistanın bütün iddialarını rədd edib və Azərbaycanın yolu bağlamadığını bildirib. Azərbaycan özünün erməni əsilli vətəndaşlarına, Azərbaycanın bütün vətəndaşlarına məxsus hüququ və azadlıqları verməyə hazırdır. Azərbaycanın konstitusiyasına, qanunlarına və beynəlxalq öhdəliklərinə uyğun olaraq, bərabər şəkildə və ayrı seçkilik qoymadan. Bu, daxili məsələdir və Azərbaycan xarici müdaxilələrə yol verməyəcək. Yaşar Əliyev həmçinin Dağlıq Qarabağ adlandırılan bölgənin Azərbaycanın suveren ərazisi olduğunu bildirib. İclasda Rusiyanın BMT-dəki daimi nümayəndəsi Anna Yevstigneyeva çıxış edərək bildirib ki, Rusiyanın Ermənistan və Azərbaycanla apardığı danışıqlardan sonra Rusiya sülh məramlarının nəzarətində olan Laçın dəhlizi qismən açılıb. O, dinç sakinlərin çətinliklərlə üzləşməməsi üçün hər iki tərəfin öhdəliklər götürdüyünü xatırladıb və gərginliyi artıra biləcək addımlar atmamağa çağırıb.